dx bölək y üstü x bölək 2 plus y üstü x. Bax, elə Bu y üstü x bölək 2-ni rasional İllərdir Əmrah Əliyev oğlu Nihada hər gün beləcə dərsləri ilə bağlı suallar verir. Birinci qrup gözdən əlil olan Nihad Bakı Dövlət Universitetinin ikinci kurs tələbəsidir. Riyaziyyatçı olacaq, əlaçıdır. Çalışdığım qədər aktiv iştirak edirəm. Mühazirə dərslərində də, məşqələ dərslərində də fərq edir. Məsələn, çox mühazirə dərslərində aktiv iştirak edirəm. Məsəl üçün, keçən həftə aktiv iştirak edəmişdim. Həqiqətən, belə bir ifadə var, deyirlər, dərs mənim benefisimə çevrildi. Həqiqətən də özümə də xoş təsir bağışladı. Müəllim nəsə inteqral sualı verirdi ki, bəs bu inteqralı necə eləyərsiniz? Mənim dağılma gəldi ki, bunu çevirməklə eləyək də. Sinus kvadratın yerinə bir çıx kosinus kvadrat yazaq. Müəllim də məni bir növ nümunə kimi göstərdi uşaqlara. Yəni, həqiqətən də bir anlıqla xoşbəxt oldum. Nihat rəqəmlərlə, misallarla uşaqlıqdan dost olmağa başlayıb. Sağlamlıq imkanları məhdud uşaqlar üçün 5 saylı məktəbdə oxuyub. Atası Əmrah Əliyev danışır ki, ilk məktəb illərində oğlu üçün narahat olanda ibtidai sinif müəllimi onu Nihatın gələcəkdə uğur qazanacağına əmin eləyib. Uşaqların da münasibəti biraz zəif idi. Müəllim deyir ki, bir 2 ildən, 3 ildən sonra baxarsınız, o bütün qrupu dağıdacaq, oxumağın deyil, problem yoxdur. Mən də narahat olum ki, bu əlifbadı, bunu qavramaq, bir əçəndir. Bunlar da başqa formadır. O boyda hərf var, rəqəm var. Dedim, baxar, gələcək, əlaçısı olacaq, onu da dedi, yadasılar, dedim, baş istəmədim. Müəllimin dediyi düz çıxıb. Xüsusi məktəbdə əlaçı olan Nihat universitetə yüksək balla daxil olub. Qrup yoldaşları ilə də çox yaxşı münasibətlər var. Hər semestr başlayanda artıq deyirlər ki, aha, Nihat, növbəti əlaçılığın gəlsin və yaxud hələ imtihanların bitməsində 2-3 imtihan qalmış, artıq qeyri-rəsmi də varsa təbriklər gəlir ki, vəsə, əlaçı oldun. Hələ deyirəm, bir əvvəl rəsmiləşdirək, sonra təbrik edin. Nihat orta məktəbdə dərslərini Brail əlifbası ilə oxuyub öyrənib. Universitetdə isə hamı kimi təhsil alır. Dərslərə xüsusi səs proqramı ilə hazırlaşır. Çox asan da deyil, çox çətin də deyil. Çətinlik təbii ki, həyat çətinlikdən ibarətdir. Təbii ki, biz o çətinlikləri əgər öhdəliyə biliriksə, demək ki, uğurun bir qismini əldə etmiş oluruq. Çətinliklər olur mühazirəni yazmaq prosesində. Məsəl üçün, müxtəlif-müxtəlif işarələr var. O işarələrdə, məsəl üçün, kompüterin klaviaturası da yoxdur. Məsələn, inteqral işarəsi yoxdur. Daha sonra, ixtiyari işarəsi yoxdur. Nihadın ən böyük köməkçisi özü və ailəsidir. Atası həftənin 5 günü Sumqayıtdan Bakıya onu dərsə aparıb gətirir. Nihad dərsdə olduğu vaxt onu gözləyir. Dərslər qutaranda isə birlikdə çıxıb evə qayıdırlar. Musiqi müəllimi olan anası Ağgül Əskərova danışır ki, Nihadın uşaqlıqdan musiqi duymada güclü olub, amma riyaziyyatı seçib. Hələ ki, məktəbə getməmişdən, uşaqlar həyətdə soruşurdu, yekə kişilər ki, 25-in kvadratı neçədir, tez deyirdi. Gələcəyə göstərər də ki, oxuyub qutarsın, müəllimlik peşəsini seçər, ya istəyirdi, deyir, mən müəllim istəmir, riyaziyyatçı olmaq istəyirəm. Riyaziyyat müəllimliyi yox, riyaziyyatçı olmaq istəyirəm, yəni yaratsın, kəşf eləsin, nəsə. Azərbaycanda sağlamlıq imkanları məhdud şəxslər üçün xüsusi təhsil ancaq ümumi təhsil və peşə təhsili pilləsinə əhatə eləyir. Orta ixtisas və ali təhsildə isə xüsusi təhsil bölməsi yoxdur. Təhsil eksperti Elşan Qafarov deyir ki, ali təhsildə əlillər üçün imkanlar daha çox infrastruktura əhatə eləyir. Ali təhsil müəssisələrində əlillər üçün xüsusi şərait yalnız onların təhsil müəssisəsinə gəlməsi və o təhsil müəssisəsinin infrastrukturuna istifadə etməsi ilə bağlı şərait olmalıdır hər bir ali təhsil müəssisəsində. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hər bir əlilin o sosial müdafiəsi dediyimiz hal onların müvafiq, onların sağlamlığına uyğun olaraq müvafiq texniki qurğularla təmin olunmasıdır. Məsələn, qulaqdan zəif eşidən, kar və sonradan karlaşmış şəxslər üçün deyək ki, xüsusi avadanlıqlar, aparaturalar var. O cümlədən gözdən əlilliyi müəyyən edilmiş şəxslər və yaxud da zəif görənlər üçün müvafiq avadanlıqlar, texnik qurğular var ki, bu onlara demək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xüsusi qurumları tərəfindən daim təmin olunur və onların təhsil aldığı dövrdə də məhz həmin texniki
avadanlıqların çox böyük köməyi olur onlara. Nihadın kompüterini isə ona ailəsi alıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Xidmətlər Agentliyindən Azadlıq Radiosuna deyiblər ki, Nihad Əlizadə birinci dərəcəli əlil kimi sosial ödənişlə təmin olunur. Texniki qurğulara gəldikdə isə agentlik belə bir təminat həyata keçirmir. Nihad isə ümidlidir. Evləri Sumqayıtda Xəzərə yaxın yerdədir. Deyir, dənizin sahilində gəzişəndə Xəzərdən güc alır. Ümid eləyir ki, gələcəkdə təhsilini xaricdə davam etdirib, beynəlxalq aləmdə tanınan riyaziyyatçı olacaq.